Bayram günlərində 30-dan çox sərxoş sürücü saxlanılıb, bununla yanaşı avtoxuliqanlıq o cümlədən polisə müqavimət göstərən sürücülər də qeydə alınıb. Bayram ərəfəsində yol qəzalarının qarşısının alınması, yarana biləcək sıxlığın baş verməməsi üçün yol patrul xidmətinin əməkdaşları tərəfindən paytaxt ərazisində müxtəlif istiqamətlər üzrə nəzarət gücləndirilib. Hazırda hər bir yol polis əməkdaşı dislokasiya edilmiş ərazi üzrə xidmətini davam etdirir. Paytaxt yollarında 31 dekabrdan bugünə kimi 10 yol qəzası baş verib ki, bunların da əksəriyyətinə səbəb sərxoş sürücülərdir. Qəzaların 3-ü daha ağır olub ki, bu zaman bir piyada dünyasını dəyişib. Bakı Şəhər Baş Dövlət Yol Polis İdarəsinin şöbə rəisi Vaqif Əsədov bildirir ki, bayram günlərində 30-dan çox sərxoş sürücü saxlanılıb və onlar inzibati məsuliyyətə cəlb edilib. Keçirilmiş bu tədbirlər nəticəsində spirtli içkinin təsiri altında 32 sürücü saxlanılmış. Eyni zamanda bayram günlərində polisin qanuni tələblərini yerinə yetirməyən 6 sürücü barəsində inzibati qaydada tədbir görülüb. Həmçinin 2 avtoxuliqan da tərəmizdən aşkar edilərək məsuliyyətə cəlb olunublar. Şöbə rəisi onda bildirdi ki, istər iş günlərində, istərsə də qeyri iş günlərində paytaxt ərazisində yol patrul xidmətinin əməkdaşları reyd keçirəcək.